Bir kişi öz xanımı ilə necə biz ailədə oturub səmimi söhbətlər, ailədə bir süfrə arxasında oturub çörək yeri, ailəsi ilə xanımı ilə çörək yediyi zaman qapı döyülür və qapının arxasından bir səs gəlir. Allaha xatir yardım edin, Allaha xatir kömək edin, mən bir sailəm, bir dilənciyəm, möhtacam. Burada da bir şeytanın hiləsi var. Təsəvvür edin, yaxşı iş görmək istəyəndə şeytan bir dənə vəsvəsə eləyir, deyir, etmə, nəyə lazımdır? O pulu özün üçün xərclə, o filan şeyi özün üçün xərclə. Yəni o istəyir ki, şeytan bir yolla insanı günahlara dəvət eləsin. Və bu baxımdan kişi əsəbi halda süfrədə olan qidaları yığır, aparır, qapının arxasında dayanan bir sailə verir və yenə də istəyirlər qida yesinlər, çörək yesinlər, biraz keçir, yenə də qapı döyülür. Kişi yenə əsəbi halda durur ayağa, o qidalar yerdə qalır, gedir qapıda nə var idisə, qapının arxasında olan dilənciyə, sailə, ağzından gələn, xoşa gəlməyən, nalayiq, iyrənc sözləri buna deyir və o şəxsin könlün qırır. Nə olsun saildir? Quran buyurur ki, bir yetim gördüyü zaman yetimin başına əl çəkin. Bir dilənci sail görəndə pulunuz da yoxdursa, onu şirin dillə yola salın. Xanım çox narahat olur, deyir, sən niyə belə elədin? Görərsən, həyatda bir dənə insan əməl eləyər, bir əməl insanın həyatını dəyişər. Ya yaxşı mənada, ya pis mənada. Üstündən bir neçə gün keçəndən sonra kişinin vəziyyəti pisləşir, müflisləşir, borcun içinə girir, ailə dağılır, ailə bağları pozulur və xanımı da hətta təlaqın verir, xanımı da boşlayır. Çox müflis vəziyyətdə özünü saxlaya bilmir. Bir zaman keçir, xanım da ikinci bir ailə qurur, tarixi hadisə təkrar olunur. O xanım, yəni ikinci özünə ər etdiyi bir kişi ilə oturur, həm söhbət, qida, görür qapı döyülür, illərlə üstündən keçir. Qapı döyülür, kişi dərhal deyir ki, xanım, bu yeməyi bükürəm, bu gün evi yoxdur, biz yeməyək və yaxud az yiyək. Möhtac, Allah sailə xatir bəlkə bizə hörmət eləyə. O qidanı, o yeməyi bükür, xanımına verir, xanım aparır, verir. Bir neçə dəqiqədən sonra kişi görür ki, xanım ağlayır. Gözünün sanki yaşını saxlaya bilmir, sel kimi gözünün yaşı gedir. Nə oldu? Səni kimsə təhqir etdi mi? Artıq əsiz söz dedi mi? Xeyr, heç nə demədi. Və niyə ağlayırsan? Dedim, mən qapını açdım, gördüm, mənim keçmiş həyat yoldaşımdır. Mənim keçmiş həyat yoldaşımdır. Mən bu keçmiş həyat yoldaşımı görəndə yadıma bəzi şeylər, xatirələr düşdü, ona görə ağlayıram. Və bunu deyəndən sonra bunun ikinci ailəsi, əri o da başlar ağlamağa. Dedi, xanım buyurur, sən niyə ağlayırsan? Məni başa düşdün, amma sən niyə ağlayırsan? Dedi, and olsun Allahın izzətinə. İllərlə zaman keçib üstündən sizin qapını döyən mən olmuşam. O qapıdan da qovulan mən olmuşam. İndi həyata bax, o xanım mənim ailəm və mən illərlə diləndiyim bir qapını döyərkən mənim üzümü açmayıb və qovublar. İndi biz o insanı öz yardımımızı edirik Allahın izniyle.